Axşamınız xeyir, hörmətli tamaşaçılar. Bir müddət idi mən sizlə görüşmürdüm. Bunun da özünə obyektiv və subyektiv səbəbləri var idi. Subyektiv səbəbi o idi ki, mən istəyə tab gətirə bilmirəm. Ona görə də ümumiyyətlə heç zaman istəyə dözüm olmayıb mənim. Bakıda deyildim. Azərbaycanda idim, amma Bakıda deyildim. Obyektiv səbəb də ondan ibarət idi ki, bütün dünyanın aparıcı partiyaları olan hər hansı bir xalqın, millətin bütün partiyalarının məramnamələrini, nizamnamələrini, müddalarını, bəndlərini hamısını yığıb özümü aparmışdım ki, orada oxuyum və nəhayət ki, bir qərara gəlim. Təsəvvür edin ki, İsrailin Likud partiyasından tutmuş, vaxtilə Türkiyədə olan İttihad və Tərəqqi Partiyası nə qədər o vaxtilə olub sosialistik fəaliyyətini. İranda Şahım dövründə olan Rəstaxiz Partiyasından tutmuş, Nasional Sosialist Partiyası nə qədər hamısı, necə deyirlər, nizamnaməsini oxudum və nəhayət gəldiyim fikir ondan ibarət oldu ki, bu saat hal-hazırda Azərbaycana indiki vəziyyətdə, indiki bu şəraitdə bizə ancaq yeganə çıxış yolu milli ideologiyası olan partiya yaratmaq lazımdır. Mən yadınızda da yoxsa yox, mən bir dəfə çıxışların birinə demişdim ki, əgər milli ideologiyası olan partiya yaratmasaq, biz məhvə məhkumuq. O zaman demişdim ki, bıçaq sümüyə dirənib. Təsəvvür edin ki, bunun üstündə artıq 2 ay ötüb. O qədər hadisələr sürətlə cərəyan edib ki, artıq demək olar ki, bıçaq sümüyün yarısını da kəsib. Bir himmət bənddir ki, baş bədəndən ayrılsın. Həqiqətən. Milli ideologiyası olan partiya yaratmaq lazımdır və bundan kənara çıxmaq olmaz. Mən bunu özüm özlüyümdə, necə deyirlər, yaratdım. Mənim öz beynimdədir. Bunu mən saldırmayasam qeydiyyata, necə deyirlər, bu ancaq beyinlərdə yaranmalıdır. Heç olmaya 15-20 il bu partiya hakimiyyətdə olmalıdır. Heç olmuyor 15-20 il. Bilirsiniz nəyə görə? Mən demirəm ki, mənim bu yaradacağım bu partiya Quran ayəsidir və burada yazılanlar hamısı haqqdır. Xeyr, mən belə demirəm. Sadəcə olaraq bir məsələni demək istəyirəm ki, bu partiya əgər tapınsalar, ola bilsin ki, qorxu, ətalət, göz qıtıqlıq, ondan sonra susqunluq, sakitlik, mələmək unudulsun. Biz bunu unutdurmalıyıq millətə əvvəl-axır. Bu qədər olmaz ətalət, dözüm, səbir, bu qədər olmaz ki, biz dözürük. Mən özümə heç kimi müqayisə eləmirəm, yadına gəlmə Musa Peyğəmbər 40 il tutdu bütün əhalinin əlindən, yahudilərin əlindən, səhranı gəzdirdi ki, bəlkə bunların köləlik bunların yadından çıxa, yeni bir nəsil yarana və bu yeni bir nəsil yahudi xalqını arası çıxardı. Necə bünövrə qoyuldusa, bünövrə qədər davam eləyir. Mən özümə işə müqayisə eləmirəm. Mən nə İsa Peyğəmbərəm, nə Musa Peyğəmbərəm, nə Məhəmmə Peyğəmbərəm, əstəğfirullah, yox. Sadəcə olaraq mən demək istəyirəm ki, bizə bu saat milli ideologiyası olan partiya lazımdır. Ona görə ki, artıq vəziyyət o həddə gəlib çatıb ki, Gürcü sərhədə adlayır, bəlkə də bir qədər gecikmiş bir məsələdir. Mən burada yox idim deyə, tam təfərrüatı ilə aça bilmirdim. Gürcü sərhədə deyir, indi mən orada olmamışam. Nə hadisə baş verib deyə bilmərəm, sadəcə olaraq iqtidara yaxın mətbu orqanından oxumuşam ki, Gürcü deməli sərhədə deyir, gəlir bizim 2 nəfər əskərimizi döyür, neynir, əlindən silahını alır, gedir. Bilirsiniz, bu silah almaq nə deməkdir? Kişinin namusuna toxunmaq deməkdir. Bəli, silah almaq. Bunun əlindən silahı alıblar, bu da silahı verib. Mənim yadıma bir hadisə düşdü. Mən orada olmamışam, eşitimi deyirəm. Əfqanistanda olarkən mən bir Əfqan mücahidi yaralıydı, bunu vurmuşdular, bu qaçırdı. Bunu Rus əskərləri də bunu qovurdular. Bu yaralı-yaralı, qaça-qaça, gəldi-gəldi, artıq bildi ki, ölür. Özünkilərə biraz qalmış, özünkilərə çatmaqdan biraz qalmış, boynundan silahını çıxartdı, atdı özünkilərə tərəf ki, götürün silahı. Çünki silah, bilirsiniz, qıt idi o zaman. Həm də Kalaşnikov avtomatı çox qüvvətli avtomatdır. Nə Uzi İsrailin avtomatı, nə Schmeisser Almaniyanın istehsalı. Buna çatmaz. Bu çox qüvvətli bir avtomatdır. 1 kilometr vura bilir. Təsəvvür edin ki, bunu adama adam dəyişirlər, əsirləri dəyişirlər bu silahla.
Bax, təsəvvür edin, boynundan silahı çıxartdı, atdı ki, götürün. Sonra biz artıq ruslar yaxınlaşanda bu çana atırdı, artıq ölürdü. Amma silahını atdı ki, mən ölürəm, qoy silahımı götürsün özümkülər. Rusa qarşı döyüşsünlər. İndi mən bir şey bilmək istəyirəm, mən sual verirəm. Mən o gün mətbuatda oxudum, baş bilənlərdən birisi çıxış eləyir, deyir ki, xalqlar arasında nifaq toxumu səpmək lazım deyil. Bilirsiniz, o zamanki o devrin 87-88-ci ilin kommunist qəzetinə baxsanız, bunu görərsiniz. Eyni ilə həmin kəlmələri vaxtı ilə işlədirdi o dövrün baş bilənləri və milləti çağırırlar təmkinə. Əfrant Daşdəmirov, Allah rəhmət eləsin, deyək ki, haqq dünyasındadır. Deyək ki, Fazıl Qulaməliyev, Kəmran Bağırov, deyirlər, milləti səsli təmkinə saxlayırlar. Və nəhayət bu təmkinin nəticəsini torpaqlarımızın 20%-ni verdik və həmən atılan, səpilən, biz tərəfdən səpilmədi, ermənilər tərəfindən səpilən, həmən o toxum cücərdi, bar verdi, yetişdi, pöhrələndi, qol budaq atdı. Və nəticədə biz torpağımızın 20%-ni itirdik. İndi mən bir şey, yenə bir təəccüb, doğrucu bir hadisədir ki, əgər o iki nəfər ki, gəldi, sərhədə atladılar, özünkülər tərəfindən cəzalandı mı, yoxsa yox? Axı, belə bir ustavda belə bir yazı var ki, yaxınlaşanda əskər əvvəl bir havaya güllə atmalıdır, sonra yerə güllə atmalıdır, sonra bunun bir ya ayağından, ya nə barmağından, güllə ilə vurmalıdır. Bunu eləməliydi. Əskər niyə bunu eləməlidir? Bir təmkin göstəririk. Bilirsiniz, kifayət dərəcə bir təmkin göstərmişik. Təmkin nəticəsində torpaqlarımızın 3-də 1-ində oturmuruq, 5-də 1-ində oturmuruq. Torpaqlarımızı, necə deyirlər, paylaya-paylaya gəlmişik. Təmkin göstərdik. Ondan ki, biz mədəni xalqıq. Amma Gürcü mədəni deyil. Gürcü gəldi, bilirsiniz, bu məsələ 2-3 ay bundan qabaq, mən elə bu kanalda çıxış eləyəndə, mən deyirdim ki, bu öz, necə deyirlər, nəticəsini verəsidir, belə bir şey olasıdır. Gürcülər torpaq istəyəsidirlər, torpaq iddiasında olasıdırlar. Və bugün də mən deyirəm tam əminliklə, 5 il tez, 5 il gec. Gürcülər çoxdan gözlərini dikiblər Şəki, Zaqatala, Qaxbalakən zonasına. O zonanı dartıb alasıdırlar. Rusun köməkliyi ilə, bəli, onu dartıb alasıdırlar. Və o zaman ki, biz indi bizim baş bilənlərimiz deyir ki, o devrin baş bilənlərinin bacarısızlığı nəticəsində torpaqlarımızın 20% getdi. İndi bunlar heç bir bu dünyada yoxdur. 30 ildən sonra da Gürcü torpağı alandan sonra bizimkilər yenə deyəsidirlər ki, təzə gələn nəsil, təzə hakimiyyətdə olanlar deyəsidirlər ki, o devrin baş bilənlərinin bacarısızlığı nəticəsində torpaqlarımızın filan faizi getdi. Onu da onlar deyəsidirlər. Amma deyən yoxdur bu kimlərdir. Amma həmin kommunist qəzeti mənim evimdədir. Mən saxlayıram bunları. Bu nə yazılıb orada? Eyni ilə həmin cümlə, həmin fraza, həmin nitq. Amma indikilərdən fərqli olaraq onlar daha savadlı idilər. Onlar daha yaxşı argument gətirə bilirdilər. İndiki Gürcü bizdən torpaq istəyir. Təsəvvür edin ki, Şəki, Zaqatala, Qaxbalakən bu zonu dişini qıcıdıb. Rusiya da burdan torpaq istəyir bizdən. Alası da onsuz da. Necə Dərbəndə aldı, Xaçmaza siyazinə qədər gəlib çıxasıdır. İran da Lənkərandan tutmuş Cəllabada qədər tələb eləyir. Deyir, mənim torpağımdır. İndi hələ yavaşa, bunları mən artıq hiss edirəm. Yadınıza qalsın, biz bomuş olmaq bizi gözləyir, bomuş təhlükəsi bizi gözləyir. Biz vətənsiz qala bilərik. Əgər milliyyətçiliyə tapınmasaq biz, bugün, elə bu saat tapınmasaq milliyyətçiliyə, təsəvvür eləyin, biz bomuş olacaq. Bu, dağın o biri tərəfində deyil. Ruslar demişə, etəniz əqarəmi. Bizi gözləyir bu. Bomuş olmaq gözləyir bizi. Çünki vətəni itirə-itirə gedirik biz. Amma vətəni itirdikcə bir sülhə çağırırlar bizi. Ermənin bir qarış torpağı yox idi. Torpaq əldə elədi. Çünki əvvəl özünü tanıdı. Gürcü bizim hesabımızda millət oldu, torpaq oldiyəsi oldu. İndi torpaq iddiasınlar bizdən. Biz amma dədə malı kimi veririk, buyurun, sizinki olsun. Çünki biz çox səxavətli millətik, biz mədəniyik. Yadınızda qalsın, mən sizə bir söz deyim, Sokratın belə bir sözü var. Sokrat deyib ki, heç nə tədricən başlamır.
Üzr istəyirəm, heç nə birdən-birə başlamır. Hər şey tədricən başlayır. Heç nə qəfildən başlamır. Hər şey tədricən başlayır. Amma tədricən özü birdən başlayır. Bu həm retorikada, həm sofistikada, söz oynatmasıdır. Bu artıq başlanıldı. Tədricən özü birdən başlanıldı. Bu Sokratın sözləridir. Bir də Yuli Sezarın bir sözü var. Deyir, qəhrəmanlığın qarşısını vaxtında almasan, o qudurğanlığa çevirlər. Həddən artıq mədənə olmağın qarşısını almasan vaxtında bu köləliyə çevirirlər. Biz artıq həddən artıq mədəniyik. Bu da Yuli Sezarın sözləridir. İki sözləri xahiş edirəm. İki duhanın sözlərini xahiş edirəm, müqayisələndirin. Bilirsiniz, biz 30-cu illərin axırlarından 50-ci illərin ortalarına qədər gürcülər bizim adlarımızı, bizdən aldıqları torpağın adlarını dəyişdikləri zaman biz səsimizi çıxartmadıq. Sarvan, Başkeçir, Qəmərlin dəyişib eləyəndə Marnauli, Dmanisi, Bolnisi biz o zaman səsimizi çıxartmalıydıq. Biz səsimizi çıxartmadıq. Bu yumduq. Dedik, qardaş xalqdır. Nə bilim, nədir, necədir, belədir. Amma təsəvvür eləyin ki, bizdə heç kim səsini çıxartmadı ki, eyni ilə həmin torpaq adının dəyişdirilməsi bizim öz ərazimizdə də baş verir. Özümüz deyirik bunu. Mən bir qədər haşiyə çıxmaq istəyirəm. Ola bilsin bu yeri, mövzunun yeri deyil. Çı-çı, çü-çü sözü şəkilçi bizə özümüzə aiddir. Bu Azərbaycana aid, türkçülüyə aiddir. Məsələn, pinəçi, çəhməçi, dəvəçi, məsələn, belə. O dəvəçi rayonun adını dəyişib edirlər Şabran. Və heç kim sual vermədi ki, bu Şabranın mənası nədir? Bilirsiniz, hansı ki bir, doğrudan mı görmürsünüz, farslaşma siyasəti gedir Respublikada, farslaşma siyasəti. Bu, dəvə sözü farsla şotor deməkdir. Dəvəçi, farslına şotorban. Tarixin gedişatında bu dəyişildi, oldu şotorban, şotorban, rınla bı düşdü, asimilasiya oldu, oldu Şabran. İndi bax gələsi, deyəsidirlər ki, biz Azərbaycan türk torpağı deyil bu. Və buna deyəsidirlər. Amma heç kim nağılına gəlmir ki, gəlin bu Axstafa var, Tovuz var, bəlkə bunun da adını əvvəlki adına qaytaraq. Axstafan adı nədir? Mən hər çıxışımda xahiş istəyirəm ki, nəsə izah edeyim sizə. Axstafan adı deməkdir Oğuz tayfa, olub Axstafa. Tovuzun adı nə deməkdir? Tovuz quşunu da qoyublar bura. Güya ki, bura Tovuzdur, Tovuz quşu yaşayır, neyinir? Tovuz, dış Oğuz sözündən də, dış Oğuz, yəni içəri Oğuz. Dış Oğuz dönüb olub Tovuz. İndi qayıdam əvvəki fikirlərimə. Necə ki, biz Xan kəndinin adını bizim gözümüzün qabağını dəyişib elədilər, Stepana Kerr, səsimizi çıxartmadıq, eyni ilə həmin tendensiya davam eləyir. Ənənə davam eləyir. Hər əsrdə bir dəfə demişəm, yenə deyirəm ki, Rus bizim torpaqlarımızdan kəsir, verir ermənilərə. Əsrdə iki dəfə. Və təsəvvür edin ki, bu olub axırıncı dəfə torpağımızı götürüb Rusun mərhəməti sayəsi nəticəsində 30-cu illərdə. Üstünə öhdə 50 il erməni yenə başını qaldırdı. İndi 30 illi gedir, 20 ildə gözləyin, yenə alasırlar. Amma bizi sülhə hazırlayırlar. Deyirlər, sülhə hazırlanmaq lazımdır. Bilirsiniz, sülh, mən həmişə demişəm, yenə təkrarlayıram. Yuxarı mərtəbədə, yuxarılarda ancaq dilşünaslar oturmalıdırlar. Dili səlis bilənlər oturmalıdırlar. Tarixi bilənlər oturmalıdırlar. Alimlər oturmalıdırlar. Küçüdən gedənə oturtmaq olmaz. Deyirlər, xalqlara sülhə hazırlamaq lazımdır. Sülh nə deməkdir? O sözü təklif edən adam ki var, adını çəkmək istəmirəm artıq. Vaşinqtondan gəldi, dedi ki, sülhə hazırlamaq lazımdır xalqlara. Necə hazırlanır xalqlar sülhə? Bir izah eləsin, mən bilmirəm. Çünki həmin günü Moskvadan göstərdilər ki, bir erməni qadından müsahibə götürürlər. Erməni qadın da deyir ki, nə sülh, mənim həyat torpağım qalıb orada. Qanzasar, yəni Gəncə, Naxçıvan, onları mən alacağam. Ondan sonra sülh. Amma bizimkilər bilmir ki, sülh nədir, barış nədir, sülh bilsiz nə deməkdir, sülh sözünün tərcüməsi. Əgər bu dünyada 3-4 sözə mən nifrət edirəmsə, oradan bir də sülhdür. İnternasionalizm, multikulturalizm, tolerantlıq və sülh. Sülh sözünün tərcüməsi nə deməkdir? Sülh o deməkdir ki, müharibədən sonra döyülən bir nəfər, bir tərəfin digər tərəfə olan güzəşinə deyirlər sülh. Bu sülhdür. Deməli, mən gedirəm, sülhə gedirəm. Deməli, mən döyülməyimi, torpağım itirilməsi ilə mən barışıram. Bu o deməkdir. Amma barış nə deməkdir? Barış, həm barış budur ki, hər iki tərəf çəkilir
nulivoy varianta, sıfır variantına özür istəyirəm. Sıfır variantında hərə özün, necə deyirlər, öz torpağında qalır. Buna deyirlər barış. Sülh ayrı şeydir, barış ayrı şeydir. Döyüş ayrı şeydir, müharibə ayrı şeydir, savaş ayrı şeydir. Bunların fərqini bilmirlər. Elə sülh deyirik, dad döyürük. Eh görək, erməni sülh istəyir, yoxsa yox. Və bizi buna qarşı dönəldirlər. Bilirsiniz, bu nə deməkdir? Bunu yönəltmək istəyənlər kimlərdirlər? Deyirlər, abulam, biraz sakitun, biraz da yiyək də biz. Hələ az yemişik yaxı biz. Niyə imkan vermirsiniz? Filan kəs məndən çox yiyib, mən çatım ona, sonra deyərsiniz. Bundan artıq milləti aşağılamaq olmaz. Bundan artıq milləti əymək olmaz. Bundan artıq milləti sındırmaq olmaz. Mən bir söz dedim, dedim ki, Milli Cəmiyyət Partiyası yaratmaq lazımdır. Milli Cəmiyyət. Bu o deməkdir ki, ilk növbədə özümüz-özümüzə hörmət eləyək. Əgər özümüz-özümüzə hörmət eləməsək, heç kim bizə hörmət eləməyəsidir. Təsəvvür eləyin ki, Gürcü, o gün Putin çıxış eləyir, 4-5 gün bundan əvvəl, dedi ki, mənim Gürcü xalqına böyük hörmətim var və onun çaxırlarını alıram, çünki mənim o xalqa böyük hörmətim var. Amma bir dəfə də olsun deyim ki, mənim Azərbaycana hörmətim var. Çünki özümüzü hörmət eləmirik biz. Putin kimdir axı? Mən nəyə görə, siz nəyə görə? Çünki Gürcü öz qüvvəsini göstərdi. Mən bir qədər tarixə müraciət eləmək istəyirəm. Gənc nəsil bunu bilməz. Bizdə belə bir söz var, işlənirdi ki, həyasızdan həya güdmək, abırsızdan abır güdmək. Rus abırsız bir millətdir, həyasız bir millətdir. Mən demişəm, yenə deyirəm. Bu təhqir deyil. Rus kimdir ki, mənim torpağımda ağalıq eləsin? Bu millət 18-ci əsrə qədər kimməyib, hamının olduğunu bilməyib. 19-cu əsrdə isti suyun olduğunu bilib. 19-cu əsrdə təsəvvür edirsiniz. Bu millət 50-ci illərdə, 57-ci ildə girdi Macaristana. Təsəvvür edirsiniz, Macaristanı məhv elədi, qoydu. Macaristan səsini çıxartmadı, sakitləşdi, oturdu. Dedi, yaxşı da sən deyirsən. 60-cı illərdə, 68-də səhv eləyəmcə, girdi Çexoslovakiyaya. O da mədəni xalqdır. O da susturursun qabağında baş əydirdi, sən deyəndir. 70-ci illə əvvəllərində Polşada bir barmaq hədələdi. Polşada sustu. Bu, necə deyirlər, ağzında bunun dadı qaldı. 70-ci illə axırları girdi Əfqanistana. Əfqanistan vəhşi, bunları vəhşi. İki vəhşi kəllə-kəlləyə gəldi. Rus gördü, yox, bundan bacara bilmir. Həyasızdan həya güdmək lazım. Rus qoydu, qaçdı. Təsəvvür edirsiniz, 10 il Rus burada heç nə bilmədi, nəticədə özü parçalandı, dağıldı. Bilirsiniz, Əfqan gücünü göstərdi buna. Başa saldı ki, mənlə danışmaq olmaz yumruq dilində. O buna getdi. Çeçen nə göstərdi ki, mənlə danışmaq olmaz yumruq dilində. Çeçeni də hörmət eləyirlər. Nəyə görə? Çünki öz-özünə hörmət qoydu. Bizim başımız gəlir, saada qarışıbsa saat məsələsinə. Mən bilmirəm o saatın qiyməti necədir, nədir. Mən o qədər də saat kolleksiyası yığan deyiləm. Deyilənlərə görə bu, birini qoy, birini danışıram mən, 2 milyon 500 min qiyməti olan saatdır. Bilirsiniz, 2 milyon 500 min nə deməkdir? Bu ağızda 2 milyon 500 mindir. Mən bu pulla təsəvvür edirsiniz, səfirliyin müddəti 5 ildir də, bir səfirin müddəti 5 ildir. Mən 5 il səfirli saxlayıram bu pulla. 5 il. Bunun içində var həm icara xərci, həm maaşlar, 5 il hamısıya. İcara xərci, maaşlar, kommunal xərci, poç xidməti, maşınlar, bizim sığortamız, maşınların sığortası, təhsil haqqı, nə bilim, malicə, hamısı bunun içindədir. 5 il, 2 milyon 500 min pul xərcləmək ixtiyarım var mən. Səfir canını qoymalıdır, səfir bizlə məşğul olmalı deyil, səfir hər şeyi öyrənməlidir, hansı səfiriyyətdə nə hadisə baş verir. Hansı səfirlik nə işlə məşğuldur, hansı səfirlik nə inəyir, hansı kim girdi bunun yanına, kim çıxdı bunun yanına, bunları hamısı səfir bilməsə səfirin bağrı partlamalı, səfir yatmalı deyil. Səfirə şey öyrənməlidir. Səfirin nəzərinə işlə qaçmalı deyil, səfir bizneslə məşğul olmalı deyil, səfirin ki, vaxtı olmur ki, səfir gecə gündüz öyrənməlidir ki, Erməni səfir nə işlə görür, nə iş görür, Fransa səfiri nə işlə məşğuldur, Rusiya səfiri nə işlə məşğuldur, bunlar hamısını səfir bilməsə, Bu işi bir qara qəpə dəyməz səfirin. Və ona görə mən deyirəm, 2 milyon 500 min pul nədir? Bu faciədir. Və bu cəzasızlıq qalır, cəzasızlıq baş alıb gedir. Bu niyə cəzalanmadı? Niyə soruşmadılar bundan ki, səndən hardandı bu qədər pul? Səndə bu qədər pul hardandı? 2 milyon 500 min verib sən sağa dalırsan, səndə hardandı bu pul? Amma halbuki bu pulla Gürcüstanda yaşayan diasporu biz saxlaya bilərdik.
Və bu gün də gürcülər başın qaldırmazdılar. O da dərhal buna xux gələn kimi çıxardı sadını verdi. Mən buna etibar edə bilərəm, sərhəddimi. Bunlardan etibar etmək lazım deyil. Bunlar, bir az bunlara hədə qorxu gələn kimi hər şeyi qoyub qaçarlar. Necə çoxdan hazırdır bunların hər şeyləri. Xarici ölkələrdə. Bilirsiniz, mən bəyək bir söz dedim ki, o bizim test etdirlər ki, vaxtı ilə hakimiyyətdə olan naşı siyasətçilərimizin bacarıqsızlığı nəticəsində torpaqlarımızı itirdik. İndi gəlin, baxaq, o naşı siyasətçilərimiz kimlər idilər? Mən də hamısının adlarını bilirəm, çoxu ilə də əlaqam olum. Özüm partiya sahəsində işləmişəm, səbət orqanında işləmişəm, rayonun başçısı olmuşam. İndi mən bir şey deyim sizə. O zaman ən bahalı saat Orient saat idi, 300 man idi. Orient saat. Ondan qırağa çıxmırdılar. Kimdə Orient saat var idi, onu barmaqla göstərirdilər. Gətirə bilərdilər. Seiko var idi, Sikura var idi. Bunlar biz bax idi. Təsəvvür edin ki, belə azınlıq yox idi. Bir dəfə teatrda biri oturmuşdu, həyat yoldaşının barmağında brilliant üzük var idi. Onu dərhal vəzifədən çıxartdı, azad edirdilər. 2 milyon 500 minə saat təsəvvür edirsə bu nədir? Onu da çıxardı, mən bir İspan jolikinə verin. İndi gəl, o dördüm müqayisə eləyək. O devirdə həmən o deyirik, naşı siyasətçilər. Naşı siyasətçilər azğın deyildilər. Həmin o siyasətçilərin heç biri obyekt saxlamırdı kənarda. Deyərsiniz, bu kapitalizm deyil. Deyərsiniz, kapitalizm, bu kapitalizm deyil. Mən bu deyim, bu quruluşun adı nədir? O devirdə heç kim maşın qarajı saxlamırdı. İntihar yox idi. İntihar yox idi, təsəvvür edirsiniz. Mənim həyatım boyunda bir intihar etmişəm, bir oğlan, bir qız sebuna verməyiblər, oğlan özünü öldürüb. Belə intiharlar ola bilərdi, amma ki, belə dəhşət intihar yox idi. Mən bir dəfə çıxışım belə demişim, 18-21 son vaxtlara baxıram, sən də bir irçatıb 24-də intiharların sayı. Biz hara gedirik? 24-25 nəfər bir adı intihar günə bir adam düşür artıq. Bilirsiniz, heç kim o dövrdə zibil yeşini qurdalayıb, oradan zibil tapıb çıxartmırdı, yemirdi onu. Mən o devrinin xifətini çəkmirəm. Sadəcə olaraq, indiki azğınlaşma, vəhşiləşmə, sosial vəhşiləşmə baş alıb gedir. Bilirsiniz, bu nə deməkdir artıq? İndi deyirsiniz ki, kapitalizm quruluşu. Xeyr, bu kapitalizm quruluşu deyil. Bu quruluşun adı bilinmir. Bu quruluşda mən müşahidə eləmişəm. Bilirsiniz, o Sutkanın 25-ci saatı deyirlər. Sutkanın 25 saatini mən mütahidlə məşğulam. Zəngin kitabxanam var. Mən bir şey deyim sizə. Bu devirdəki, bu devirin adı nədir? Bu quruluşun adı nədir? 90-92% yaşayır quldarlıq cəmiyyətində. Biz quluq. 90-92% iptidai mən quruluşunu yaşayırıq. Mağara həyat tərzində yaşayırıq. 90-92% təsəvvür edirsiniz bu nə deməkdir? Bu iptidai mən quruluşudur. 90-92%. 3-4% bəli. Bunlar tula payı ilə dolanan deyə oliqarxlardılar. Bunlar kapitalistlər, 3-4%. 3-4% ki qaldı, bunlar kommunizmdə yaşayırlar. Kommunizmdə yaşayırlar. Hər şey bunlar, pula əllərə bunların pula dəymir. Qızıl kart, platin kartdan istifadə edirlər. Bunların əli pula da dəymir. Təsəvvür edirsiniz, o mən deyəndə ki, 90-92% həqiqətən biz mağara həyat tərzində yaşayırıq. İptidai mən quruluşunda yaşayırıq. 90-92% sabahı ümitsiz yaşayırıq. 3-4% bəli, kapitalist kimi özünü hiss edir, o da qorxu içində yaşayır ki, sabah hər şeyimi itirə bilərəm. 3-4% kommunizmdə yaşayır. Mən müqayisəni buna görədim. Amma bundan əvvəlki naşı siyasətçilərimiz dırnaq arasında deyirəm, onların devrində hamı insan kimi yaşayırdı. Belə azınlıq yox idi. Mən yenə deyirəm, o devrin xifətini çəkmirəm mən. Mən də orada olmamışam Azərbaycanda. İranda olmuşam, Əfqanistanda olmuşam, Türkiyədə olmuşam, nə eləmişəm, xəbərim olmayıb. Oxuduqlarımı deyirəm, xəbərim olurdu mənim, bilirdim. Amma bu dərəcədə azğınlıq, cəzasızlıq baş alıb getməyib. Bir raykom katibinin evindən 30 min pul tapmışdılar, 15 ilik verdilər ona, 30 min pul. İndi bir raykom katibi, icra başçısı, ailəsi ilə bərabər gedir, harası istirahat edir, 1 milyon dollar pul xərcləyir. Amma bunu deyən yoxdur. Pul sənə hardan?
Bunun onsuz da elə şey məsələ yoxdur ki, əbləğa cavab verməsinlər. Mən iqtisadçı deyiləm. Mən aliməm. Bilirsiniz, mənə heç kim irad tuta bilməz. Ona görə ki, mən həm daxili, həm xarici siyasəti bilirəm. Çox cavan yaşımda erməni doktoru, professor adına alıb oturmuşam. Bir xarici ölkənin akademikiyəm. Ondan sonra da bütün kapitalizm, sosializm ölkələrini gəzə-gəzə gəlmişəm. Bunların hamısı gəzməmişəm, işləmişəm. Görmüşəm ki, nə hadisələr baş verir. İnqilablar görmüşəm, dövlət çevrilişləri görmüşəm. Heç nə öz başına olmayacaq da. Heç nə yadınızda qalsın. Bunun bir gün bunun cavabını verməlisiniz siz. Mən demişdim sizə, məzuniyyətə çıxırsınız. Vastanya Rabov kitabını tapın, oxuyun. Bu sizə lazım olasıdır. Bilirsiniz, və bunun bu məsələsi haqqında bizim deputatlardan biri bir söz demədi. Demədi ki, gəlsin bu hesabat versin, görə bu buna hardandı. Deputatların biri deyir ki, çox gülməli bir söz deyib, o səsi də yaxsı səslə danışır, deyir ki, mən xahiş eləyərdim bizim snayperlərdən ki, Paşinyan girəndə onu vursunlar. Əvvəla mən çatdırmaq istəyirəm adamın nəzərinə ki, snayper nə olduğunu adam bilmir, snayper nə olan şeydir. Snayper bilirsiniz, ən möhkəm snayper Dragunov snayperidir. Dragunov. Ay bunu deyən deputat, Aydın Mirzazadə, qeyd elə özün üçün, lazım olar sənə. Dragunov snayperi ancaq vura bilir 1000-1200 metrə qədər. Amma öldürücü qüvvəsi olmur. 600-700 metrdən artıq öldürücü qüvvəsi olmur. Həm də bunu vurmaqdan ötürü, bu elmdir, bu hazırlıq işlərə getməlidir. Bu snayper durur. Bunun ətrafında bir sağında 5 metr məsafədə durmalıdır. Ayrı adam 8 metr məsafədə ayrı adam durmalıdır. Əgər güllə yan getsə, yəni necə deyirlər, yan getsə, promux olsa, dərhal bunu necə deyirlər, bu yerini dəyişdirsin, bu tərəf bu tərəfi gülləyə bassın. İndi bu yəqin baxıb dedektiv kinolardan, gör, damın üstünə kimisə vururlar, deyə yəqin hasat məsələdə, snayperlə vurmaq olar. Sonra necə oldu 6-7 saatdan sonra fikrini dəyişdirir ki, mən o sözü deməmişəm. Mən atam arıcır demişəm. Əvvəla kişi söz deməz, dedi, arxasında durmalıdır. İkincisi, bir deputatımız durub deyir ki, biz məcbur eləyirik ki, bu köhnə sözdür. Ermənilər sərhəddə əylə-əylə getsinlər. Amma Paşinyan əylə-əylə getmədi, uça-uça getdi. Uça-uça getdi, düşdü, yalda da oynadı. Hər bir tutarağından da işdi 100 qram bəlkə də. O necə əyilməkdir? Əvvəla o adam çatdırır nəzərinə. Bunların heç biri sərhəd görməyiblər, avtomat görməyiblər, silah görməyiblər. Sərhəddə dururlar, burunun gözdən bir barmaq aşağıya qədər. Ondan yuxarı qalxmaq olmaz. Hər iki tərəf buna rəyət eləyir. Onlar görməyiblər nə səngər, nə avtomat, nə nəm səngər, nə yuxusuz gecələr. Bilirsiniz, mənim familiyam Vahabzadə olub. Vahabzadədir. Amma özüm çox çətinliklər görmüşəm. İran inqilabı, Əfqanistan müharibəsi, ən ağır işlərdən keçmişəm mən. Ona görə bütün bunları biləm və yanıram ki, millətin millət olmasından ötürü millətçilik lazımdır. Bilirsiniz, nə qədər olar, mən bu sözü təkrarlayıram, mənə şərhlər yazırlar, deyirlər ki, nə deyirsiniz, eləyək, neyniyək. Tapın özünüzə qüvvə. Etirazınızı bildirin ki, nəyə görə mənim torpağımı gəlsin, gürcü addasın, nəyə görə erməni mənim torpağımı 20% işğal eləsin. Bilirsiniz, bu deputat, həmin deputat deyəndən sonraki əylə-əylə getməlidir. Ondan sonra, bir müddətdən sonra fikrini dəyişdi. Mən deməmişəm, demişəm ki, elə eləmək lazımdır. Kişi fikir sözünü dəyişmək, kişi deyər və axıra qədər durar. Mən kişilər görmüşəm, deputat kişilər görmüşəm. Mirzə İbrahimov 60-cı illərdə dedi ki, Sovetin Sovet vaxtında, dedi ki, bütün yazışmalar olmalıdır Azərbaycan dilində və sözün arxasını durdu axıra qədər. Mən deputat görmüşəm, rəhmətli, hamısı Allah rəhmət edir, Ziya Bunyatov cibindən bir oğuz malı çıxart, tökdü yerə ki, əskərlərimiz malı işlə dolanırlar, hesabatını versin, pullar hanı? İndi Ziya Bunyatovun ruhu qarşısında mən deyirəm, o pullar Çeyxədə villa tikilib, o həmin o pullara, Səfər Əbiyev villa tikdirib. Deputatın biri Bəxtiyar Vahabzadə getdi, generalın sifətinə tüpürdü. Axşam buna KGB zəng edib, deyib, məsuliyyətə cəlb eləyərəm, deyib, qələt eləyərsiniz siz. Hara deyirsiniz, mən gələrəm, niyə imkan verir, mən basım döyüm Dubinyakı, generalı. Allah rəhmət eləsin hamısına. Rəsul Rıza
pambıq planında olanda durub Sovetin Sovet vaxtında demişdi ki, düzdür, hər şeyin pambıq planında oldu, amma minlərlə Azərbaycanlı balasının təhsilin hesabına doldu bu pambıq planı. Bu sözlərindən qaçmadılar. Mən belə deputatlar görmüşəm. Amma bu deputatlar ki var, bu gün deyirlər, səbəblər inkar edirlər. Bunların bir mənası, bir adı var. Mən bir dəfə çıxışımda demişdim ki, burada hadisələr başlayanda 30-40 min erməni var idi. İndi bu ermənilərin nəsili artıb 100 minə çatıblar. İndi gördüm bir gecənin içində bu deputatlar ki deyib sonra sözlərini geri götürən deputatlar ki, onları bir həkk gəldilər ki, onlar dedilər sözümüzü geri götürür. Belə şey olmuyor. Mən deyirdim, at oynadırlar. Mənə də irad tutmuşdu bəzi deputatlar. O deputatlara mənim haqqımda yazdıqları kağızlar durur. Birinci, ikinci ildə yazdıqları ki, İsfəndər və Hafizada düz deyil. Bugün inkar edirlər özlərini ki, o söz deməmişik. Mən o zaman deyirdim ki, bizim başımızda bunlar qoz sındırasıdırlar. Və indi həmin gün gəlib çatıb. Deputat, bilirsiniz, məlum məsələdir ki, deputatlar seçilmir, təyin olunur. Amma bunlar təyin edən X kimdirsə, bunlarla danışanda, bunlarla bir söhbət edir. Baxırmı ki, bunların heç olmayan ibtidai savadı var, yoxsa yox. Çünki bunlar danışırlar, hər addım başı səhvə yol verirlər. Danışıqlarını bilmirlər. Mən o vaxt demişdim bunu. Siz təsəvvür edin. Məsələ o ədə gəlib çatıb ki, bilirsiniz, 90-cı illərdə cəbhə gələndə hakimiyyətə, 92-də, 92-ci ildə deyəsən. Bəli. O zaman bunların ən böyük elədiyi səhv ondan ibarət idi ki, bunlar fikir vermirdilər. Millətçi ilə antisovetin fərqini bilmirdilər. Kim antisovet idisə, deyirlər, hə, yəqin millətçidir. Belə də qəbul edirdilər. Bu, erməni xüsusi xidmət orqanlarını işləyən, bu, indi adlarını çəkəsiyəm, bunlar da gəldilər, girdilər xalq cəbhəsində. Oldular xalq cəbhəsinin üzvü və fəallıq edirdilər. Amma bilən yox idi ki, bunlar ermənidirlər. Məsələn, onlardan birini, mən olaqdan danışmaq istəmirdim, amma məcburiyyət qarşısında qalıb danışdım. Çünki son vaxtlar mənim familiyamı hallandırır. Mən demək istəyirəm burada həmin o adama ki, mənim familiyam sənin ağzına sıxışan söz deyil. Ağzın 40 yerdən cırlar. Mənim familiyam sənin ağzına sıxışmaz. Bu da kimdir? Ramiz Yunus. Yadınızda qalsın, Ramiz yox ha, Ramiz Yunus. Bilirsiniz, Ramiz ərəb kəlməsidir, Ramaza sözündəndir. Ramiz amma erməni adıdır. Yəni, erməni deyilir ki, yəni, xristiyan adıdır da. Ramiz Aramiz, Rustam Arustam, məsələn, bu da bunlardandır. Bu adam haqqında məndə dosye var. Ümumiyyətlə, bir çoxlu haqqında məndə dosye var, xüsusilə bu adam haqqında mən bu sözdən sonra mən başladım maraqlanmağa. Çünki mən gördüm ki, mən deputatlar haqqında danışdığım bu etirazı bildirmədi. Mən danışdığım nazirlər haqqında etiraz bildirmədi. Elə ki, milli məsələdə mən danışanda dərhal etirazını bildirdi, başladı mənim problemi hallandırmağa. Bu adam kimdir? Bu adam Ramiz Yunus, anası bunun Arşalyus Arsegovna Barsegiyan. Bunun da həyat yolu arvadı Sbragina Natalya Borisovna. Artıq məlum məsələdir, bu kimdir, nəçidir? Bilmir milləti nədir, yahudidir, rusdur, nə bilim, nə millət nədir? Sbragina Natalya Borisovna. Həlbəttə Arşalyusun qarnından çıxan Natalya evlənməlidir. Da? Dayısı Suren Barsegiyan. Atasının adı Seyfullah. Seyfullah ərəb kəlməsi, Seyf Allah sözündəndir. Və birdən-birə Seyfullah kəlməsi deyənlər bir tərəfə. Bunun çıxır ortalığı, bunun əmisi Vazgen. Necə olur? Ya Seyfullah, necə deyərlər, zinadan doğulub, ya Vazgen zinadan doğulub. Onu bilə bilmədim. Və bunun əmisi uşaqları, Arsen, Erik, Armin, Surik. Və bunlar hamısı birlikdə birləşib, erməni xüsusi xidmət orqanlarını işləyirlər. Bəli, bunu mən tam cəsarətindən deyirəm. Mən çox istəyirəm ki, çıxsın desin ki, mən səhv deyirəm. Mən də faktlarla, dokumentlərlə bunu göstərim. Düzdür, sonradan bu çalışdı ki, Arşalyus Arsegovna Barsegiyana eləsin Dağıstanlı, o da mümkün olmadı. Çünki mənim bəzi yerlərə əlim girir və o sənədlərin çoxunu götürmüşəm oradan. Bilirəm ki, bunun haqqında nə var, nə yoxdur. Bu adam xalis ermənidir. Bu bir. İkincisi, ermənilərin sifətindən fikir versəniz, antropologiyla az çox məşğul olandan bilə bilər ki, bu kimdir, hansı millətə mənsubdur. Bilirsiniz, ermənilərin gözün altı qarı olur 35-40 yaşından sonra. Üz quruluşları üz sallanır. Burundakı məlum məsələdə. Bu adam tipik erməni sifəti var. Tipik erməni sifəti var. Bu adam ermənidir və bu adam oturub bu saat
Ararat konyakı içə-içə Azərbaycan dalcını danışır və Azərbaycan hörmətli adamlarının Səməd Vurğundan başlayır söyə-söyə gəlməyə. Sən özün kimsən? Tez-tez deyir ki, biz hakimiyyətdə olanda. Sən hakimiyyətdə olmamısan. Cəbhənin vaxtında 8-9 ay sən işləmirsən Nazirlər Sovetində təsərrüfat işlərinə baxmısan. Bu hakimiyyət demək deyil. Sən zavxoz işləmirsən. Qutardı, bu sənin bu fəaliyyətin bundan ibarət olur. Nə yemisən, nə götürmüsən, nə götürməmisən, dağ damağında qalıb. İndi ki, bunun xiffətini çəkirsən. Sözümü yekunlaşdıran bir məsələ ilə. Mən demişdim, o həmən partiyam. Partiyada bir şey var idi. Ola bilsin, bu biraz sizə vahiməli gəlsin, amma yadında qalsın. Mən beyinlərdə yaratdığım millətçilik, bir də millətçilik və ifrat millətçilik. Bu söz yadınıza qalsın. Əgər biz bunun ardıca getməsək və mənim fikirlərlə birləşməsəniz, bizim onsuz da boynumuz gilətindədir. Biz məhvə doğru gedirik. Deyəcəklərim bu qədər, gecəniz xeyirə qalsın.